Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Avqustun 14-ü də yerli vaxtla saat 00:08-də Quba rayonunda zəlzələ qeydə alınıb. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Bildirilib ki, magnitudası 3.1 olan zəlzələnin ocağı 46 km dərinlikdə yerləşib. Yeraltı təkanlar hiss olunmayıb.